Süni yaradılmış əngəllər nəticəsində hal-hazırda Bakı İslam Universitetinin 3550-dən çox məzununa diplom problemi şamil edilib. Bakı İslam Universitetinin məzunları diplomlarına görə problem yaşayır. Çünki Təhsil Nazirliyi həmin diplomu tanımır. Universitetin məzunları bu diplomla işə qəbul edilmir, ikinci ali təhsil və ya magistratura təhsil ala bilmir. Bundan narazı olan məzunların bir qismi məhkəməyə müraciət edib. Həmin problemə çıxdıqda artıq məhkəmələrə müraciət olundu. Bir neçə nəfər məzunumuz məhkəməyə müraciət edildi. Məzunlarımızdan biri ali məhkəmənin qərarı ilə yeni dövlət ümumiləri diploma təmin olundu, yəni diploma dəyişdirildi sadəcə olaraq. Eyni analoji hadisə üzrə 3500 məhkəmə olması absurddur. Həmin qərar digər məzunlara da şamil edilsin. İlahiyyatçı müəllim Cəlil Məmmədovun dediyinə görə oxşar hal əvvəllər də yaşanıb, amma problem qısa zamanda həll edilib. Son vaxtlar isə vəziyyət dəyişib. O əlavə edir ki, problemlərə əsas səbəb kimi universitetin diplomlarının dövlət nümunəli olmaması göstərilir. Dövlət nümunəli diplomlar təhsil müəssisələri lisensiyalaşdırıldıqdan sonra verilməyə başlayıb Azərbaycanda. 2002-ci il 2 sentyabr ölkə başçısının fərmanı çıxdı. Həmin fərmanda göstərilirdi ki, bir çox təhsil müəssisələrinin lisensiyalaşdırılsın. Və həmin fərmanın 3-cü bəndində mütəzə qeyd olunurdu ki, dini təhsil müəssisələri istisnadır. Dini təhsil müəssisələri istisna olduğu üçün universitet 2009-cu ilə qədər, yəni həmin fərmana dəyişiklik olana qədər lisensiyasız fəaliyyət göstərdi. Yəni lisensiyası qanunsuz yox, lisensiyasız. 2009-cu ildə qanuna dəyişiklik edilib və dini təhsil müəssisələri də lisensiyalaşdırılıb. 2009-2010-cu ildən etibarən isə Bakı İslam Universitetinin məzunlarına dövlət nümunəli diplomlar verilib. Problemlər də bundan sonra yaranıb. Universitetin məzunları tələb edir ki, onların problemi həll olunsun və müvafiq məhkəmə qərarı digər məzunlara da şamil edilsin. Məsələn, günlər tərəfi budur ki, 2009-da çıxan qərarı heç kəs 2001-ə, 2003-ə şamil edə bilməz. Həmçinin bir şey qeyd edim ki, tələbəlik müddətində 5 il hərbi xidmətdən möhlət hüququna istifadə eləmişik. 1 il hərbi xidmətdə olmuşuq. Yəni bu hüquqlar hamısı tanınıbdır. Qanunsuzluq olsaydı, nəinki Müdafiə Nazirliyi ya Hərbi Səfərbərliyin o vaxtki hərbi komissarlıq bu hüquqları tanımazdı.